Salam izleyicilerimiz, hepiniz salam edirəm videomuzun önündə. Şəhid analarına yardım fondu kanalı Rusiyada yaşayan Azərbaycanlı xeyirxah kardeşlerimiz tərəfindən yaradılıb. İndiyədək Azərbaycanın 6 fərqli rayonunda, 6 bölgəsində şəhid ailəsinə tam təmənnasız evlər tikilib təhvil verilibdir. Bizim Malazada 7-ci evimiz, bax bu arxada gördüyümüz evimiz Ağcabədi rayonunun Şahmallar kəndində şəhid Elmir Şükürov kardeşimizin ailəsi üçün tikilib. Herkese dəstək olmağa çağırırıq, aktiv olmaq lazımdır. Buradan Rusiyada yaşayan Ağcabədlilərə, Azərbaycanlılara səslənirik. Dəstək olun, dəstək olmağınız üçün, Azərbaycandan dəstək olunan izləyicilərimiz üçün ekranda hal-hazırda Kapital Bank hesab kartımızı görürsünüz, buyurub oradan dəstək ola bilərsiniz. Xaricdə yaşayan vətəndaşlarımız isə hal-hazırda ekranda Sberbank Rusiya kartımızı görürsünüz. Bax, həmin o kartdan bizə dəstək ola bilərsiniz. Aktiv olmaq lazımdır. Hər axşam gün ərzində gördüyümüz işlərin videosunu sizlərə təqdim edirik. Bakı vaxtı ilə 21:30-dan etibarən canlı yayınımız keçirilir. YouTube-da hər kəs girsin, izləsin. Əlaqə nömrələrimizi ekranda görürsünüz. Əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Allah hər birinizdən razı olsun. Allah canınızı sağ eləsin. Videomuzu bəyənməyi, komment yazmağı unutmayın. İndi isə keçək gün ərzində gördüyümüz fəaliyyətlə bağlı sizlərə videomuzu təqdim edək. Salam hörmətli və dəyərli izləyicilərimiz. Videomuzun əvvəlində balansımıza köçən vəsaitləri istəyərdim sizlər üçün təqdim edim. Bugün də kommentlərdə hər kəs artıq dərəcədə xahiş edirik aktiv olsun. Kommentlərdə aktiv iştirak edin. Bacardığımız qədər belə bildirim, çoxlu kommentlər yazaq, like verək, paylaşmağı unutmayın. Hər kəs paylaşsın, hər kəs bacardığı qədər dostunu, tanışını YouTube'da Şəhid Analarına Yardım Fondu kanalına dəvət etsin. Hər kəsi bu gözəl işdə, bu xeyirxah işdə görmək istəyirik. Belə gözəl işlərdə həmişə nə qədər bizim yanımızda olsanız, bizə dəstək olsanız, biz də bacardığımız qədər çalışacağıq ki, gördüyümüz işləri hər gün sizlərə izlədək, hər gün sizlərə göstərək. Hamı da görsün ki, Şəhid Analarına Yardım Fondu kanalı, Xeyirxah kanal, Yardım Fondu kanalı, Xeyriyə kanalı Azərbaycanda nə işlər və hansı işləri görür. Və bacardığımız qədər də kanalımızı tanıtmalı, hər kəsə, belə deyim, nümayiş etdirməli, göstərməliyik. Hamı da görməlidir ki, nə cür, necə işlərimiz gedir və görülür. Və ayın 23-cü günü balansımıza 500 rubl Çingiz əmi Zahir əminin adından göndərib. Təşəkkürümüzü bildiririk. Çingiz əmi, Allah razı olsun. Cibində dolu olsun Çingiz əmi, Allah bağlı qapılarını açsın inşallah. Tənah qardaşımız 10 manat, Nurlan ananın adından 10 manat, Sevinc ananın adından 10 manat da Gültəkin ananın adından göndərdi dünənki canlı yayınımızda. Allah Pənah qardaşımızın da cibində dolu eləsin. Allah ruzisini yetirsin inşallah. Və Çingiz əmimizin göndərdiyi o 500 rubl 10 manat 20 qəpik. 30 manat da Pənah qardaşımızın göndərdiyi Azərbaycan manatı ümumilikdə 40 manat 20 qəpik balansımıza ayın 22-ci günü vəsait köçübdür. Və axırın səfər balansımızda 856 manat 50 qəpik vəsait var idi. Bunun da üstünə gəlirik 40 manat 20 qəpik balansımızdakı vəsait edir 896 manat 70 qəpik. Belə gözəl insanlar, dəyərli insanlar, hər kəs bu işlərdə bacardığı qədər kömək olsun, hamını dəstək olmağa çağırıram, kömək olmağa çağırıram. Şəhid analarına yardım fondu kanalına zəhmət olmasa hər kəs dəstək olsun, maddi, mənəvi, kimin gücünə çatır, hər cür köməyə ehtiyacımız var. Niyə? Çünki bu kanal xeyriyə kanalıdır. Bu xeyriyə kanalında belə deyim, hamı əlindən gələni edir, etməlidir də. Məsələn, biri maddi, biri mənəvi, biri fiziki, necə olur olsun, hamının köməyinə bizim ehtiyacımız var. Hamı dəstək olsun kanalımıza, dəstək olsun, köməklik göstərsin işlərimizi aparaq və buyurun indi bugün olan videomuzu sizlərə təqdim edin. Bəyənmək, kanalımıza abunə olmaq və like verməyi unutmayın. Salam hörmətli və dəyərli izləyicilərimiz. Hər birinizi salamlayıram Şəhid Analarına Yardım Fondu kanalında. Bax, bu hal-hazırda görmüş olduğunuz Ağcabədi rayonunun Şahmallar kəndində Şəhid Elmir Şükürov qardaşımızın ailəsinin yaşaması üçün bax bu cür gördüyünüz ev Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən, xeyriyyəçi qardaşlar tərəfindən
yaradılıb və bu cür gözəl evlər şəhid analarına yardım fondu kanalı tərəfindən tikilir. Gördüyünüz kimi həyətimizdə ağaclarımız əkilibdir. Bacardığımız qədər çalışırıq ki, gün ərzində işlərimizi davam elətdirək. Burada olan taxtaları kənardan bir yerdən yığılıbdır. Həyətimizdə biraz genişlik yaratmaq üçün astıq. İndi bu gördüyünüz ortadakı yumru kuruq içərisində olan ağaclar, güllər, çiçəklər də evimizə bir gözəllik verir, bir bəzək verir. Buranı da tez-tez mütəmadi olaraq gördüyünüz kimi suluyuruq ki, çiçəklərimiz də gözəl açsın və gözəl demək olar çiçəklərimiz var. İlham əmiyə, İmam Əli qardaşa və bu çiçəyi göndərən bacımızın hər birinə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bacardığımız qədər biz də çalışırıq ki, çiçəklərimizi tez-tez suluyaq ki, qurumasın. Həyətimizdə də hal-hazırda gördüyünüz kimi təmizlik həm işləri gedir, həm ağaclarımızı suluyuruq ki, ağaclar qurumasın. Ağacların da hamısı əkiləndən sonra demək olar ki, artıq tutubdur. Evimizin artıq şikatur işi yekunlaşıbdır. Allah qorusa evimizin üstünü də vurmağa başlayacağıq. Seymur usta da maşınını düzəltdirir. İndi günləri Allah qorusa dedi, bacardığım qədər çatdıracağım. Bugündən nə başlayıb işimi görərəm. İşlərimizi apararıq, davam elətdirərik. Pilləkənimizin materiallarını, dünənləri getdiyi aldıq, gətirdik. İnşallah. Həqiqətən gözəldə bir seçim edilibdir pilləkənimizin yığılması üçün kanalımızın təşkilatçıları tərəfindən Kafil Metlakın seçimi zövqə uyğun hazırlanıb. Evimizin içərisinin isə belə deyim, suvağını sizlərə təqdim edeyim. Evimizin gördüyünüz kimi suvağı vurulubdur. Yekunlaşıb artıq suvaq işimiz. Suvaq işini də yəqin ki bilirsiniz. Şəkildi Cabir qardaşımız öhdəliyinə götürmüşdü. Sağ olsun gəldiyində özü bacardığı qədər özü işlədi. Onun da işi var idi, ona görə sağ olsun. Şəkildən usta yoldaşları da gəldi, köməklik göstərdi. Evimizin şikatur işini qısa bir müddət ərzində yekunlaşdırdılar və sağ olsunlar. Təhvil verərək öz işlərinin arxasıca, öz işləri ilə məşğul olmaq üçün Şəki şəhərinə yola düşdülər. Təşəkkürümüzü bildiririk buradan Şəkili Cabir qardaşımız və onun kollektivinə. Demək olar ki, evimizin bütün otağının suvaq işini vurub yekunlaşdırıbdılar. Allah hamısından razı olsun. Allah canlarını sağ eləsin. Minnətdarlığımızı bildiririk hər birinə. Təşəkkürümüzü bildiririk. Biz də bacardığımız qədər çalışırıq ki, gün ərzində nə iş gördüksə hamısını çəkilişlə sizlərə, siz izləyicilərimizə təqdim edək, göstərək. Bax, gördüyünüz kimi demir otağımızın hər bir yerinin subağı vurulub qutarıbdır. İndi bugün bacardığımız qədər də çalışacaq ki, hamamımızı torpaqla və yaxud da indi 40 kubiklərdən başlamışıq, atırıq yavaş-yavaş, içərini tamamilə dolduraq ki, içərini beton töküləcək, haradasa bir 10 santı içəridə beton töküləndən sonra üstündən evin üstü də vurulur. Ondan sonra da işlərimiz davam eləsin. Videolarımızı sona qədər izləyin. Kommentlərdə aktiv iştirak edin. Aktiv olun kommentlərdə də. Hamımız bacardığımız qədər aktiv olaq. Paylaşımlar eləyək ki, həm izləyici sayımızı artıraq, həm kanala abunəçi sayımızı artıraq ki, nə qədər izləyici sayımız çox olsa, bir o qədər çox dəstək olanlar olacaq. Bir o qədər çox YouTube tərəfindən İzlənmə çox gəlsə, bizə də dəstək bir o qədər çox gələr, bizə də dəstək nə qədər çox gəlsə, əlbəttə ki, biz də bir o qədər çox şəhid ailələrinə, şəhid analarına
köməklik göstərə bilərik. Evimizin üstünü vurmaq üçün gördüyünüz kimi materiallarımızı da alıb gətirmişik. Evimizin üstünün materialları da gəlibdir inşallah Allahın izni ilə də. Seymur ustanı gözləyirik. Seymur usta da öz işini yekunlaşdırsın. Maşını bayaq hatırlattım, düzəltdirir dedi. Maşınımı düzəltdirim Allah qoysa. Mən də öz maşınımla artıq gəlib gedəcəm işə. O da gələn kimi evimizin üstünü də vurmağa başlayacağıq. Getdi yağdaşdan evin üstünün materiallarını aldıq, gəldik. Gətirib həyətə gördüyünüz kimi yerləşdirmişik. İnşallah qısa bir müddətə başlayıb evimizin üstünü də vuracağıq. Ustanı belə işlədərlər. Götürə bilirsən, mən yanıma işləmə. Da qoy yanmışam, da bir nömrə mənim qabiliyyətim yoxdur. Yox, yox, da mənim qabiliyyətim yoxdur. Ancaq iş qabiliyyətim budur, tahtosuna götür. Sən yerdə mi var? Allah canına can sağlığı versin. Hadi gel kömür, hadi gel. Hadi gel kömürü kadın onu, gel. Ben onu bir şey çağırıyor inşallah. Kurmuş işten bir yerine mi gelir? Efendim? Kurmuş işten bir yerine mi gelir? Ne? Sulan işten. Kapus mu? Sulan işten bir yerine gelir? Gülüyor. Allah kömer. Ehtiyat izini neydi? İzini yaraşırdı. Yo. Yakın koğuşçu. Yakın koğuşçu. Ne karsala fazilemem. Neyse koğuşçu diyor diye yakın koğuşçu. Vallahi ehtiyat izini yakın koğuşçu. Babam da senden öğrendim. He. Yapma bunu kocayı. Ustayı dedim, ehtiyat hem üstünde olmalıdır. Konşu her an adam yanında olmuş. Aynı yerden yok. Her üç köpte ne? Solan oğlan. Gelin hadi bakayım. Kaç göreceğim. Kaç. Sen lazım sana. Hele bundan sen özümü yorma. Üstüne göster. Dediğim üstteki lazım. Allah korusun. Dedi çiçi götürdü bu üstü. Sanatçı da aldı. Yarın yöntemi bilir de. Çiçi götürür bizi. Yok bunu benim götürür.
Gel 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 gel. Bir şey kalmadı. Maşallah, daha bir götürdük lan. Gələ səlqəli yığılmağa yaxşıdır da. Darmamet yağışlar deyəsə üstün bir şeyə. Klyonka ilə zadına etmək olar. Yox, inşallah. Allah qoysa 2 gün onu həll eləyirsən də. Ha? 2 gün həll eləyirsən. 2 günə yox. Ha? Həllə görəyəm. 7 günə, 9 günə tam komplet. Allah köməyin olsun. Allah canını sağ eləsin. Allah köməyin olsun. Allah canını sağ eləsin. Neyse Allah çok sevsin, versin bana. Amin. Allah hayırlı yazarsın her bir şey. Amin, amin Allah. Allah, bakan adamın rüya açmış. Güllerimiz alır, ağaçlar yarpaklı yer. İnşallah bugün sabah üstü burlu hazır olacak. Tamamında içi Allah koysa bugün dolur, hazırlanır. İnşallah. Geçen de kaldı da hele ki, inşallah bir şeyden sonra. Neyse işte gelir. İnşallah yaxşı olur. Yaxşı. Allah xeyir versin. Allah xeyir. Bəli izləyicilər, çərinin də hamamını doldururuq. Çərinin də hamamını doldurmağa başlamışıq. Allah qoysa yavaş-yavaş doldurub yekunlaşdıracağıq. İzləyicilərimiz sağ olsun. Seymur ustamız da geldi. Allah əlinə, qoluna qüvvət versin, canına sağlık versin. Ama çalıştı, birincisi özünü qoru, Allah sağ olsun. Ha, inşallah, inşallah. Şimdi hans taxtadan de, hansla başlayırsan, siftlerini ben veririm, sen de başla. Kubik'i birinci ile başlamıştım. Evet. Şimdi taxtanın da, çardağın da birinci. Mili verersen, Allah şahidimize de rahmet eylesin. Allah. Qazilərimizə can sağlığı versin. Prezidentimizə də uzun ömür, Allah sizə də dəyməsin. Allah içindən də çox çox xeyir versin. Bütün kömək eləyənlərin Allah balasını saxlasın. O qərbdən olan oğlanları qorusun. Allah! Allah qutu qapı hakimdə bu evə vurub verəcək. Allah köməkdir. Allah! Əhməd! Ya Əli! Allah köməkdir. Ha, rəqədə görmək istəyir. Sən üzərdən hamı da kömək olsun. Sütbə məndən, qutubə səndən. Ha, valla cəhd verir. Allah Eşek, eşek. Eşek günüm olsun. Sen benim yuvana sonra gelin kömeğine.
Ehtiyat da ol, özümü koru. Elin alanı yok. Allah köbeğine otur, Allah razı olsun. Azim, bu içeri kubik doldurup dersi. Ha? Gelin, 3 kubik. Ağzınızdan doldurayım ben. 3 kubik dolacak. O üstünden de prosto eşit, sen oradan turba koyulacak ha. Turba tarafı saklayacağım, ben sizi alayım turba tarafı. Tamam, alanı çevir. Oh, hey. Bak, şimdi şahlarıyla bir gönderip ki. Evet. Hacım. Sallaman da orada bildin de. Allah köleğini gör. Gel gel sen ben Sen buradan gelme, rahatsız. Sen burada parmışsın. Niye demirsen ben buradan gelmeyeyim? Kalı hürmetli izleyiciler. Evimizin üstünün tirlerini, atmalarını kaldırdı. Ustamız geldi. Evimizin üstünü de vurmaya başladı. Hamamımız da dolu, sağ olsun. Aziz kardeş, o kardeşimiz. İlham əmi. Başlayıbdılar orada. İndi günler bazardığımız kadar inşallah dolduracağız. Evimizin üstünün indi atmalarını, sağ olsun Seymur ustamız geldi, başlayıp indi evin üstünün atmalarını inşallah vuracak. Evin üstünde böyle başladık. İnşallah her şey var bize ne oluyor? Allah'ın kömeti. Yaxşı olsun, şey Allah korusun. Geç buraya tok gelir mi? Tok var ha, çekil. Fəhlə nədir, pəncəhli nədir? Havis dedi. Nəcim, bir dənə sənə bir sürpriz dedim o günü. Aha. Yadına gəlir burada düşəndə dedim ki, Allah qoysa bir sürprizim var, sonra deyəcəm. Dedim, nə var, sonra deyəcəm. Mənim bu sürprizim niye gizli kalmalıdı, koyun da bilirsin. Ben hərbi xidmətdə olarkən deməli orada stroybatırdı da bilirsin. Maliyyə işi deyək. Yəni şpakulok. Gör neçə il kez? 80 42 il. Elədir 2022-də 42 il bundan əvvəl mən özüm Leningradda evlərin şpakulokası vururdu. İndi o cavanlığı yadıma salıb, ürəyimdən, qəlbimdən keçən odur ki, inşallah Allahın köməkliyinə bu evin şəhidimizin, Elmir balamızın evin öz əllərimlə o şpakulokanı da, aboyu da öz əlimlə keçəcək. Allah amma biraz vaxt keçdiyinə görə, bir gözəl usta yeri bilirəm, xahiş edəcəm, ikimiz bir yerdə şpakulokanı özüm tək görürüm. Bunu öhdəmə götürür. Ancaq aboyu, səliqəli, yaxşı çıxmaq üçün bunu mən öhdəmə götürürəm ki, şəhid elimizin otağın o böyük zalı, böyük otağı. Onu mən öhdəmə götürürəm. Allah canını sağ olasın. Verim Kamil. Verim gəlsin.
da sürpriz deyil. Allah, Allah ürəyini açsın. Allah köməyin olsun. Allah millətimizin ürəyi açsın. Allah bizim o kollektivin ürəyi açsın. Allah heç birinə küskün göstərməz. Hər vaxt xeyir işlərdə iştirak edir. Xeyir işlərdə balalarını xeyir işlərin görsün. Bax belə qrup yaratmaqla hər bir insana qismət olsun ki, şadlıqla. Şəhid evi yox, xəst evi yox. Yəni şadlıq ev üçün evlatlarına şadlıqla evlər tiksinlər. Amin. Hər kəs öz evinə ailə. Amin. Millə Gəlin Temur. Ha, bebe. Gəlin gəl də. Gəl, sana var deyirəm. Bəli, hörmətli, dəyərli izləyicilərimiz, hamamımızı da doldururuq, evimizin üstünün atmalarını da atırıq, Allah qorusa başlayacaq indi birazdan. Evimizin üstünün taxtalarını da atırıq, indi Allah qorusa, ətraflı işlərimiz gedəcək. Yarlasam da olacağı da olur. Ben axırıncı lapakanı buranda çıxayım. Sen kal, axırda çıxayım. Bəli, hörmətli izləyicilər, dəyərli Şəhid Analarına Yardım Fondu kanalının izləyiciləri. Gördüyünüz kimi, həyətimizi də suluyuruq, ağaçlarımızı da suluyuruq. Yəni, bacardığımız qədər də çalışırıq ki, işlərimiz dayanmasın, sağ olsun. Ustamız da gəldi, başladıq artıq. İndi inşallah işlərimiz dayanmadan kəsintisiz davam edəcək, Allah qorusun. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq, çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə
Bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.